Salam mələküm. Şaxtan bacarmışdır. Yeni gəlin, xoş gəlmisən. Hə, mənəm də o şaxtan o mənəm. Eşdirsən, o deyir, qarlı dağlar aşaraq çox, o mənəm də, o mənəm. Bayramın da mübarək deyil, bu bayramdır. Xəbərim var, danı, bu bayramdır. Sənin qarqızın anı. Mənim qarqızım, eşsən, bu qarqızla biraz sözümüz çəp gətirdi. O dedi, mən dedi, ona görə biraz dalaşmışıq, tək gəldim. Bu gün tək gəlmişəm, tək gəlmişəm. Bəlkə sənin qarqızın mən olum. Mənim qarqızım olasa. Yox, hər olursan qarqız. Mən getmişəm pul qazanmağa, sonra madiyyətsən ki, mən də qarqızam, orada mənə pul ver. İstəmirəm, lazım deyil. Sına pul yetər ki, sənin yanında olun, bəsdir mənə. Hə, elə, yanımda olasa, həmdə yaxşı deyəm. Onda sən mənim nəvəm oldana, nəvəm oldana. Nəvə? Hə, cənə nəvəm, nəvəm. Uşaqla mənə sevgi ehtiyacı yoxdur. Az mən sana nə deyirəm, sən gic-gic danışsan. Baban yaşlıdayam, utanmırsan, bu nə söz mənə deyirsən? Beynimi xarab edirsən sən mənə. Yaxşı-yaxşı, əsəbləşmə. Bəlkə biraz qızışasan? Hə, qızışma. Hə, qızışmaq yaxşı deyir. Hə, qızışaram, qızışaram. Onda dur soyun. Az soyun nədir, tupoy sənin ağzına gələni danışsan. Sana deyirəm, soyuqdan gəlmişəm. Mənə deyirsən ki, dur soyun. Dur, oradan içdi çaydan zaddan gətir qızışın. Bu nə tupoy şaxda baban? Dur, çıx bayrağa. Çıx bayrağa, ala pulunu. Ala pulunu, çıx bayrağa, çıx. Çıx bayrağa, çıx.